Daxili İşlər Nazirliyi kiber cinayətkarlıqla mübarizə baş idarəsi geniş miqyaslı əməliyyat keçirib. Bank və alış-veriş platformalarına oxşar saytlar yaradaraq fişinq yolu ilə vətəndaşları kart məlumatlarını ələ keçirən kiber şəbəkə ifşa edilib. Daxili İşlər Nazirliyinə son dövrlər ödəniş sistemləri, onlayn alış-veriş saytları və digər internet resurslarında yeni texnoloji vasitələrdən istifadə olunmaqla müştərilərin kart məlumatlarının ələ keçirilərək bu vəsaitlərin oğurlandığı barədə vətəndaşlar tərəfindən çoxsaylı müraciətlər edilir. Kiber cinayətkarlıqla mübarizə baş idarəsinin əməkdaşları tərəfindən internet resurslarında aparılan araşdırmalar nəticəsində həyata keçirilən əməliyyat texniki tədbirlərlə sosial şəbəkələrdə qanunsuz şəkildə fəaliyyət göstərərək fişinq yolu ilə vətəndaşların kart məlumatlarını əldə edərək xüsusilə külli miqdarda pul vəsaitləri oğurlayan daha bir dəstənin üzvləri Ərtuğrul Aqdəmir, Şamxal Abbasov, Qinyas Həsənov və Sabir Hümmətzadə saxlanılıblar. Müəyyən olunub ki, dəstə üzvləri cinayət əlaqəsinə girərək banklar və alış-veriş platformalarına oxşar saxta saytlar hazırlayaraq güya banklar tərəfindən pul uduşlu lotereyalar keçirildiyi bahalı telefon modellərinin dəyərindən aşağı qiymətli satışa çıxarıldığı barədə həqiqətə uyğun olmayan elanlar yerləşdiriblər. Dəstə üzvləri bu elanların geniş yayımı və daha çox vətəndaşın cəlb olunması üçün sosial şəbəkələrdə həmin linklərin ödənişli reklamlarını da təşkil ediblər. Vətəndaşlar saxta linklərə daxil olaraq özlərinə məxsus bank kartlarına məxfi, o tip təhlükəsizlik kodlarını təqdim edən sonra qrup üzvləri həmin şəxslərin mobil bank tətbiqinə daxil olaraq hesabdakı pulları oğurlayıblar. Saxlanılan şəxsiyyətlərin müəyyən edilməsi məqsədi ilə oğurlamış vəsaitləri müxtəlif şəxslərdən ödəniş müqabilində ələ keçirdikləri kartlara, köçürülərək sonradan kripto valyuta hesablarına göndəriblər. Nəzərə almaq lazımdır ki, kartın kiber cinayətkarlıqla maddi maraq qarşılığında istifadəyə verən şəxs də həmin cinayətkar dəstəsinin üzvü hesab edilir və qanun qarşısında məsuliyyətə cəlb edilir. Baş idarədə aparılan araşdırmalar nəticəsində eləcə də dəstə üzvlərinin gizli şəkildə fəaliyyət göstərdikləri internet resurslarına baxış zamanı aşkar olunan maddi və elektron sübutlar əsasında onların 400-ə yaxın vətəndaşların kartından pul vəsaiti oğurlayaraq onlara ümumilikdə 500 min manata yaxın maddi ziyan vurduqları müəyyən edilib. Sonuncu əməliyyat zamanı saxlanılan Ərtuğrul Aqdəmir və Şamxal Abbasovun başçılıq etdiyi kiber dəstəsinin törətdiyi qanunsuz əməllərlə bağlı baş idarədə məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri keçirilib. Əməliyyat texniki tədbirlər davam etdirilir. Səsləndirdi Aytən Bəxtiyar qızı 29 avqust 2024-cü il.